atardı Mescid-i Ramiz Rövşen dünyasına. Allah kanat verə uçub gedəsən, gedib bu yerlərdən uzaq olasan, başqa bir yerlərdə başqa Allaha yalvarıb təzədən uşaq olasan. Seymur, yetim uşaqları yığıb başına, əl açıb göylərdən qar dilənəsən, təndirə söykənib baxan nənəndən çörək dilənəsən, şor dilənəsən. Axşam yaxınlaşa, gecə sərtləşə, kimsəsiz küçədə batıb qalasan, hər şey var ha. Range Roveri var, üç mərtəbəli villası var, mansarlı evi var, dənizə baxan panoraması var. Axşam sərt, axşam yaxınlaşa, gecə sərtləşə, kimsəsiz küçədə batıb qalasan, uşağı olmayan varlı qadının gülüb yuxusunda yatıb qalasa, gülüb yuxusunda yatıb qalasa. Eşkilər, ha! İnsan ömrü ki var, ağaca bənzər. Bəzək ağacı var, bar ağacı var. Hərə bir məhsəbə qulluq edir. Ölüm ağacı var, dar ağacı var. Yaşasaq hayanda, olsaq harada, sonda bir rəngdədir, ağ da qara da. Zəhmət də boş şeydir, pul da para da. İnsanın insana ehtiyacı var. Qəlbimdə bir elin adı yaşayır, doğması yaşayır, yadı yaşayır. Nə qədər? Nə qədər Azərbaycan adı yaşayır? Nə qədər Azərbaycan adı yaşayır? Şehir xəstəsi var, muğam ağacı var. Şehir xəstəsi var, muğam ağacı var. Eşkilər, gözəl mübarək, yaşasın Azərbaycan. Kimə gəl bir yetimin dövlətini almayacaq? Kimə gəl bir yetimin dövlətini almayacaq? Ol kəsə cəhənnəmdə həmişə gələcək. Ağamı zühreliyip hakkı bergaral eyler. Ağamı zühreliyip hakkı bergaral eyler. Ağamı zühredecek hakkı adalet gelecek. İbrahim kıl namazı, İbrahim kıl namazı, Huda verer kıymetini. Müminin ahirette, müminin ahirette mekanı cennet gelecek.